Emin Ağazadə 1991-ci il mart ayının 22-sində İsmayıllı rayonunun Kürtmaşı kəndində anadan olub. Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan Vətən müharibəsi zamanı Cəbrayıl uğrunda gedən döyüşlərdə 2 gecə qəhrəmancasına vuruşub. Oktyabrın 25-i Laçın istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsinə yüksəlib. Oktyabrın 27-si Kürtmaşı kənd qəbristanlığında dəfn edilib. Azərbaycan prezidentinin sərəncamlarına əsasən Emin Ağazadə ölümündən sonra Qubadlının azad olunmasına görə, Laçının azad olunmasına görə və Vətən uğrunda medalları 3-cü dərəcəli Vətənə xidmətə görə ordeni ilə təltif edilib. Saydıq, vətən olmazdı azad. Şəhidlik bir zirvədir, ürəyin olsun rahat. Mən indi cənnətdəyəm, daha xoşdur bu həyat. Düşünmə ki, həyatı tərk etdim bu yaşımda. Ana, mənə layla de, məzarımın başında. Sən şəhid anasısan, sən başını uca tut. Övladınla qürur duy, dərdi, kədəri unut. Kədərləni bağlama, göz yaşlarını qurut. Çünki şəhid olmuşam ədalət savaşında. Emin deyir, ana, mənə layla de, məzarımın başında. Ömür, şəhidlər əbədiyyən yaşayır. Şəhidlər müqəddəs bir ant yeridir. Hər birimiz bu dünyadan keçəcəyik. Baxın, bir baxın məzarlığa nə qədər cavanlar yatır. Ancaq onlar hər birisi unudacaq. Hər biri unudulub gedəcək. Ancaq şəhidlər Azərbaycanın üç rəngli bayrağı nə qədər dalğalanırsa, şəhidlər yaşayacaq. Gələcək nəsillər gələcək, anacaq, deyəcək belə bir oğul olub. Vətən oğlu. Öz qonşusu, qalan körpə dostunun şəhid olanda Emin onu götürə bilməyib. Və o da bu vətən savaşında torpaqların azadlığı uğrunda ayağa qalxıb və şəhidlərimizin qisası alınıb. Və o körpə balanın qisasını alıb qonşusunun körpə balasının bir oğlunun şəhidliyinə dözməyib və atasına, anasına demədən könüllü olaraq gedib. Bugün hər kəs şəhidlərlə qürur duymalıdır. Əgər torpağımız işğal altındadırsa, Azərbaycanın hər bir övladı ayağa qalxıb o torpağı qorumalıdır. Və əlbəttə bizim balalarımız gedib bugün öz sağlamlığını itirib, qazi olublar. Bunlar hamısı vətənin savaşı üçün ayağa qalxıb ana. Bunlar qız gəlinlərin namusunu qorumaq üçün alnımıza vurulan 30 illik ləkəni təmizləmək üçün şəhid oldular. Emin tək sənin oğlun deyil, Emin vətənin oğludur, Emin Azərbaycanın oğludur. Şəhidlər yaşayır, yaşayacaq. Allah səbrinizi versin. Var olsun Azərbaycan, qoy Azərbaycana bir daha göz yaşı tökülməsin, müharibə olmasın, analar ağlamasın, balalar boynu bükük yetim qalmasın. Yəni bir-birimizə həmişə dəstək olaq, dayaq olaq. Çünki biz hər birimiz şəhid ailələrinin yanında olmalıyıq. Bugün balalarımızı bağrımıza basırıqsa, biz onlara borcluyuq. Bugün onların hər birinizin haqqı bizim çiyin. Dərdinizə bizə gəlib yanınızda olmaqla şərik oluruq. Ancaq siz çəkdiyin ağrını, sənin qəlbindəki yaranı mən daşıya bilmirəm. Bir də deyirəm ki, Allah səbrini versin. Allah sizə dözüm versin. 5 bala da olsa, 10 bala, Allah səbir versin. Allah yoldaşına da can sağlığı. Deyərdim ki, Azərbaycan dövləti ilə hesablaşırlar. Bu nəyin əsasında olur? Bunu ölkə başçımız, prezidentimiz onu həmişə qeyd edib və bu gün də onu qeyd edib ki, deyir ki, bütün çıxışlarında, bütün yüksək tribunalardan danışanda deyir, bu qalibiyyəti, bu qüruru bizə məhz şəhidlər verir. Qazilərimiz oldu, bizim ordumuz oldu, gənc zabitlərimiz, əsgərlərimiz oldu. Bəli, onların qəhrəmanlığı nəticəsində həqiqətən Azərbaycan dövləti qüruru oldu, Azərbaycan xalqı qüruru oldu və onlar deyərdim ki, ən böyük qalibiyyəti əldə elədilər. Bu günlərin biz görürük ki, prezidentimiz dünya dövlətlərinin liderləri ilə bir yerdə dünyada sülhü bərqərar eləmək istəyir. Və bu sülhü birinci növbədə bizim Azərbaycanımızdan, bizim ölkəmizdən başladı. Və o sülhü məcbur elədi ki, bütün dünya dövlətləri bilsinlər ki, sülhü. Ancaq və ancaq biz igidliklə, nə bilim, məğrurluqla, ondan sonra deyərdim ki, böyük bir xalq ordu birliyi ilə, iqtidar birliyi ilə, bax bunlarla əldə eləmək olur. Və bunlar məcbur elədi ki, bütün dünya ölkələri bu sülh proqramına gəlsinlər. Bilirsiniz ki, bax burada da ən birinci olaraq Azərbaycan və Ermənistan arasında olan sülhü dünya lideri olan Amerika Birləşmiş Ştatların prezidenti buna özü baş qoşdu və bu məsələni həlli ilə bağlı bütün dünyada sülh yaratmağa çalışırlar. Və inanıram ki, orada ən böyük liderlərdən biri də bizim Ali Baş Komandandır. Bunu hamımız görürük və bu ilə də biz hamımız fəxr edirik. Və özü də qeyd elədi ki, o fəxri, o qüruru yaradan bizə bizim şəhidlərimiz oldu. Və onlar sübut elədilər ki, ancaq və ancaq belə doğmalıqla, qürurla, ondan, uğurla belə döyüşərək bu hissləri yarada bildilər. Və bu günlərin biz sevinirik ki, Emin kimi balalarımızın Birinci Qarabağ müharibəsində bu kənddən çoxlu şəhidlər olub. Orada İlqar da olub, orada Canpolad da olub. Onların hamısıyla mən döyüş bölgələrində görüşmüşəm. Onların hamısını burada biz bu kənd cəmaatı ilə bir yerdə gəlib burada onların dəfnində iştirak etmişik. Onların arzusu qalmışdı. Onların hamısının arzusu var. İstəyir Birinci Qarabağ, İkinci Qarabağ müharibəsi. Həqiqətən də onların hamısının ən böyük arzusu odur ki, biz müstəqil bir torpağımızı o düşməndən, işğalından azad edilir. Və bunların arzusu bu günlərin həyata keçdi. Doğrudan da onların həyata keçdi və onların ruhları bu gün şaddır. Şaddır ki, o bu günlərin torpağımız azaddır. Bu günlərin müstəqilik, bu gün qürurlu bir dövlətik, bu gün xoşbəxt bir xalqıq. Bax, bunları yaradan yenə dedim ki, bizim o bütün şəhidlərimizdir. Allah onların hamısına rəhmət eləsin. Ruhları şad olsun və bütün təsir ictimaiyyəti adından Valeh ata, sənin və ailənin bütün üzvlərinə hamısına səbir diləyirəm. Çox təşəkkür. Və biz bugün şəhid ailələrinə, qazilərə, qurarına və gələcəkdə fikrimiz var ki, bu bütün ailələrdə olsun. Niyə? Çünki gələcək nəsil, gələcək törəmə o dəmir yumruğa baxanda soruşacaqdır. Bu dəmir yumruq nədir? Mənası nədir? O zaman yenidən bu 44 günlük Vətən müharibəsinin şəhidləri və əlbəttə Ali Baş Komandanın bir çağırışı xalqı dəmir yumruq etməyi yaşayacaq. Biz unutmayacağıq. Və kimsə söz demək istəyirsə gəlsin buyurun. Onlarla görüşməyə mən əlləri boş gəlmişəm. Yanağımdan axan damcı, gözlərimdə yaş gəlmişəm. Baş daşından öpürəmsə, sağa sola çönürəmsə, geriyə tez dönümsə, demək qəlbi daş gəlmişəm. Aydınam, unutmaram səni, sənsiz atmış saçın dəni, ruhum bağışlasın məni, duyğulu çaşbaş gəlmişəm. Allah rəhmət eləsin, qəbirlər nurla dolsun. Vətən sağ olsun. Hansı evə gediriksə o sözləri işləyirik. Vətən sağ olsun. Qoy bayrağımız daim zirvələrdə dalğalansın. Bu biz Azərbaycanlılara olan ən gözəl xüsusiyyətdir. Çünki bizim atalar, analar elə ev olub ki, bir oğlum, elə ev olub iki oğlum, gözünün nurunu verib, şəhid verib. Yenə deyirlər vətən sağ olsun. Bu da sizin qəhrəmanlığınız, bax sizdən də övladlarınıza keçən cəsur igid olmaqlarıdır. Allah hər birinizə can sağlığı versin. Kiminsə sözü varsa xahiş edirəm. Demək olmaz. Hamı gəldi, hamı getdi. Bircə anan sənin üçün ömrünün hər anı getdi. Bircə anan səni hey axtarıb arayırdı. Əllərinin qabarıyla saçlarını darayırdı. Və beləcə illər ötdü, sənin tək igid böyütdü. Nə biləydi anan sənin evində şəhid böyütdü. Nə biləydi ona şəhid, anası da deyəcəklər. Məzarında qərənfillər lalə kimi bitəcəklər. Nə biləydi sinəsində bala boyda dərd olacaq. Nə biləydi təsəllisi uğur ilə mərd olacaq. Bilirik ki, şəhid ölmür. Ölməmisən, yaşayırsan. Sən ədəbi ata yaddaş, bala adını daşıyırsan. Daşıyırsan bu vətənin hər daşını, torpağını. Daşıyırsan qələbənin Şuşa adlı bayrağını. Sən vətənə bu torpağa can deyərək vermisən can. Sənin ilə fəxr eləyir İsmayıllı Azərbaycan. Çox sağ olun. Allah xeyir versin. Belə şagirdlərimizi Yəni şəhidlərimizi məqamımız eləsin, Allah səbir versin. Yoldaşına səbir versin, Allah balaları saxlasın. Çox ağır dərddir. O, sən deyirsən, heç sür, Hülya xanım. Biz şəhid ata-anaları hamı bilir ki, Cıdır düzünə Şuşaya getdik. Biz orada əlimizdən göyərsin, ağ göyərsən xanı ediyorduk. Ona görə oturduq ki, bizim balalarımız sülhdən ötəri, çünki olub Azərbaycan bütövlüyü uğrunda sülhdən ötəri canları qurban verdilər. Biz o Cıdır düzündə şəhid ata-anaları yaralı olsaq da belə ağrı acı ilə yallı getdik. Bir zamanlar dörk elədik ki, nə qədər ağrımız, yanğımız, yaralı olsaq da belə biz dayanıqlı şəhid ata-analarıyıq. Dözümlüyük, mərdik. Oğul itirmişik, amma möhkəmik. Ona görə ki, bizim oğullar düşmən səfərdir. Ona görə ki, bizim oğullar düşmən ayağı torpaqlarımıza dəyməsin deyə. Bugün analarının gözü yaşlı qalsa da, yarlarının gözü yaşlı qalsa da, amma onlar torpağımız yağa ayağının altında qalmasın deyə arzularından, şirin canlarına qurban keçib özlərini torpağa qurban verdilər. Hər zaman burada olan hər bir kəsdən xahişimiz, bütün şəhid ata-anaları adına hər zaman xahişimiz odur ki, dövlət rəhbərliyinə söz getmir, ümumiyyətlə xalqımızdan, millətimizdən söz gedir. Heç bir vətəndaş, qanı Azərbaycan qanı daşıyan heç bir vətəndaş bu şəhidləri, bu oğulları unutmasınlar. Rəhbərlikdən söz gedir, bütün xalqımızdan söz gedir, balacadan böyüyə qədər. Hər bir kəs evində bu şəhidləri ansın. Körpəsinə, böyüyünə, məktəblisinə desin ki, bizim oğullarımız bax bu oğullardır. Unutmayaq heç vaxt, unutmayaq. Bir dənə bizim hər birimizin xahişi, bütün xahişi budur. Allah cəmi şəhidlərimizin məqamımızı eləsin, qazilərimizə şəfa versin, ordumuzu, xalqımızı, millətimizi qorusun. Sağ olun. Mən də yenə Aynur anamın dediyi kimi bugünkü gündə şəhid Ağazadə Eminin il dönümüdür. Allah məkanını cənnət eləsin. Allah cəmi şəhidlərimizi ruhunu şad eləsin. Bugünkü gün onun günüdür. Allah atasına, anasına səbir versin. Qəhrəman oğullarımızı heç vaxt unutmayaq, unutturmayaq. Nə deyim? Allah səbir versin atasına, anasına. Amin. Emin Ağazadənin qədrində mənə söz verdiyiniz üçün. Mən elimizin, yurdumuzun, xalqımızın yazarı olsam da sözlərimi xalqımıza bütün şeirlərin misralarla demək istəyirəm. Tək bir Təbrizini torpağa qurban verən söz deyir ki, azadlığı istəmirəm zərrə zərrə, qram qram. İstəyirəm zəncirləri əllərimlə qıram qıram. O zəncirləri əllərlə qıram igidlər, Emin kimi oğullar. Allah onların hər birinin məkan versin, yerlərini zaten cənnətli idi. Mən bir yazar olsam da, bəlkə də bu sözlərin heç birini çatdıra bilmirəm, deyə bilmirəm. Amma qələmi bəzən yerə qoyub dəfələrlə fikirləşirəm bu anaların hər birini. Gözümün qarşısına gətirirəm. Çünki mən öz kitabımda onları canlandırmaq üçün mən onları tanımalıyam. Və həmişə də bu tərbiyyətin Əsgərova kimi şəhidimiz var, anamız var. Bu torpaq o qədər müqəddəs, gözəldir ki, onun belə Bu bizim borcumuzdur. Çalışdığımız qədər kollektivimiz Uşaq Gənclər İnkişaf Mərkəzinin üzvləri çalışdığımız qədər anaların yanında olmağa çalışırıq. İndi nə dərəcədə bacarırıqsa bu qədər. Allah rəhmət eləsin, ruhu şad olsun Emin balamızın. Allah onu balalarını qorusun, anasına səbir versin, ailəsinə, atasına, yoldaşına. Ailələrini salamlayıram. Xoş gəlmisiniz deyirəm. Allah sizləri qorusun. Siz həqiqətən də bir-birinizə dayaqsınız. Şəhidlərimiz Qarabağı azad eləməklə bərabər həm də sanki arxa cəbhədə bir birlik yaratdı. O birliyin də banisi siz şəhid anaları, siz şəhid valideynlərsiniz. Bizlər də hər zaman sizin yanınızdayıq. Şəhidlərimizi heç vaxt unutmarıq, unutturmarıq, unutmayacağıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Tanrı Azərbaycanı qorusun. Amin. Olan xalqa heç bir xain qüvvə göstərə bilməz. Və bayaqlarda kifayət ana, inanın ki, burada bir fəryad eləyirdi. Ancaq doğrudan da şəhid ailələrin, anaların görəndə elə bir sakitləşdi. Deyir, mən bacılarımı, qardaşlarımı belə anmıram. Ancaq deyir, mən bu bacılarım elə bilirəm ki, mənim doğmalarımdır. Və siz də elə Azərbaycanı doğmalaşdırdınız. Var olun, sağ olun. İndi verək qardaşlar sözü. Amin. Şəhidin. Ve selamun alel murselin. İyundur gəldi, keçdi. Və bu gün mənim həqiqətən ürəyim açılır. Bir yandan ürəyim qan ağlıyor, bir yandan ürəyim açılır. Bax, belə lazımdır. Bax, indi mən bu gün özümü xoşbəxt hiss edirəm. Həmişə mən belə demişəm. Bax, cəmaat görsən, həm kənd cəmaatı, həm qıraq qonaqlar, həm bir ucu Ağsu, Şamaxı, hamısı bax gəlib. Sahib gəlib hamısı. Ürəyimiz həmişə açılır. Allah sizə həmişə toy qismət eləsin. Belə günlər bir yaddan çıxardaq. Və mən burada xahiş eləyirəm. Bizim qonaq, mənim iş yerimdən gələn uşaqlar var. Onların içində indi söz deyən yəqin ki, ya Anar müəllim olur, ya Elmir müəllim. İkisindən biri gəlsin, sözü bir kəlmə çıxış eləsin. Anar müəllim gəl. Rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Və gəlin. Bugün gəlmisiniz, əziyyət çəkmisiniz. De. Allah şəhidlərimizə rəhmət eləsin. Mən də bir şəhid övladıyam. Yəni Bəli, şəhid oldu da. İçkinin ailədən olmağı, ailənin dərdini ona heç kim hiss edə bilməz. Allah sənin şəhidlərimizə rəhmət eləsin. Allah yerdə qalanlara can sağlığı versin. Bu vətən üçün hamımız hazırıq hər gün. Şirkətin adı ilə minnətdaram, çatdırarsınız. Bizim icra hakimiyyətin başçısına minnətdaram. Allah onun canını sağ eləsin. Vallahi mən həmişə, bilsən niyə danışıram? Həmişə danışıram, deyirlər Valeh danışır. Bax, bu günə görə danışıram. Bax, gəlib bu günlərim heç olmasa bir 200 nəfər iştirak eləyir. Adamın ürəyi şad olur da. Həqiqətən şad. Yoxsa 10 nəfərlə gəlirsən, durursan qəbrin döşündə, elə arvadı götürüb gəl, gündə gəlib duraram da burada. Bizə heç nə lazım deyil həyatda. Həyatda bizə lazımdır ki, elə bir dəfə sayasan, gələsən, Allah rəhmət eləsin deyəsən. Bax, bu özü nəyə desin dəyər müəllim? Rayon İcra Hakimiyyətinin başçısına böyük salamlarımı yetirəm. Mən 4 ayda o kişini görmürəm. Ayda 3 dəfə görürdüm o ilə, söhbət edirdim, indi görmürəm. 4 aydır başım qarışıqdır. Allah onun canını sağ eləsin. Yox, həqiqətən, xoş gəlmişsiniz. Şəhid ataları, şəhid analar, minnətdaram. Qarşıda baş əyirəm. Ağsu cəmaatı, baş, təhsil, hamısı, nə deyim, bələdiyyəsi, icra nümayəndəsi, icra, hamısı da kim varsa minnətdaram. Buradan da Allah qoysun gedirik evə, oturub bir içkən çay içəyin, sonra dağılışarıq. Məktəbin direktoru, təhsil şöbəsinin nə dedin? Müdürü. Bu qız, Allah onun canını sağ eləsin. Həqiqətən, bax bu Qəmbərov Arif müəllimin qızı, bizim məktəbin direktoru, o çox əziyyət çəkib şəhidlər. Həmişə mən onu görmüşəm, həmişə də o irəli çəkib, müəllim and olsun Allaha. Bu şəhid, yox da bir dəqiqə, həmişə o qız bizi yoxlayıb. Bir də bu kənddə mənim minnətdarlığım bilsən kimədir? Mamedov Ramiz Yunusoğluna. Ömrü bu bayramlarda bizi gəlir, yoxlayır. Həmişə ömrü boyu qapımızı belə açır, açmasa da adam yollayır bizə, soruşur da keyfimizi. Allah onun da canını sağ eləsin. Vallahi yəni kənddə seçilib sayılan oğlanlardan.